Sabahınız xeyir, dəyərli və hörmətli izləyicilərim. Gözəl dağlarımızı siz üçün çəkib paylaşmağa davam edirik. Gözəl lirikimizin Şəkir kəndinin dağlarından gözəl videolar çəkməyə davam edirik. Zəhmət olmasa ekranı bəyənib dəstək olmağı unutmayın. Buradan sizə Coni kəndinin daha açıq dərə videosunu göstərim. Yəni çox ucqar bir yerdə yerləşir. Burada da Coni Qışlaq kəndi və bu hissədə Qız Yurdu, yəni Talış dağların ən hündür ikinci, ən hündür olan dağı olan Qız Yurdu dağıdır. Təqribi hündürlüyü 2234 metrədir. Ya 38-36 metrə olmalıdır. Səhv eləmirəmsə. Belə gözəl dağlarımızı bəyənib takip eləməyi unutmayın. Davamını istəyirsinizsə takipdə qalın, bildirişləri də aktiv eləməyi unutmayın. İnşallah gedəcəyik. Bu da Lerik, daha doğrusu ərazi olaraq Lerikin, kənd olaraqsa Lənkəranın Biləsuvar Vay kəndi. Bir dənə zəhmət olmasa ekranı bəyənin, dəstək olun ki, daha doğrusu videomu bəyənin ki, belə gözəl videolarımız davamlı olsun. Sizdən xahişim, belə gözəl videoları dəstək olun ki, bu gözəl təbiətimizi unutmayaq, unutturmayaq. Sağ olun, var olun. Bəyənib abunə olub bildirişləri açmağı unutmayın.